Thank you.
Siz bu mikrofon, bu millet işi ayağa durdu bu sözler. Azizlerim, 36. Qüvvəsiyə heç belə məni tək qoymadınız. Həmişə mən olan konsertlər salı doldurdunuz. Mən sizin mehriban ürəyinizi öpürəm. Mən sizin mehriban gözlərinizi öpürəm. Mən böyüklərimin əllərindən öpürəm. Hər kəs Azərbaycana, mədəniyyətinə, fərhənginə, musiqisinə, hər kəs kömək edir, arxasında iki kimi dayanır. Qarmanın əvəzinə, özüm əvəzinə, Güneydə yaşayan Azərbaycan millətinin tərəfindən onlara təşəkkür edirəm. Hamımızın ürəyini öpürəm. Mənim sizdən başqa bir kəsim yox. Sağ olun, əzizlərim.